Azərbaycanı Eurovision yarışmasında təmsil edən Nadir Rüstəmli kimdir? Bu iki təmsilçimiz barədə məlumatları təqdim edirik. Nadir Rüstəmli 8 iyul 1999-cu ildə Azərbaycanın Salyan şəhərində anadan olub. 2005-2016-cı illərdə Salyan rayonu 3 saylı tam orta məktəbdə təhsil alıb. 2016-cı ildə Azərbaycan Turizm və Məniçment Universitetinə qəbul olunub. 2021-ci ildə həmin universitetin məzunu olub. O, uşaq yaşlarında musiqi ilə məşğul olmağa başlayıb. Məktəb illərində Qulu Əskərov adına Musiqi Məktəbində pianino və solfeciyo üzrə 7 illik musiqi təhsili alıb. 2017-ci ildə Tələbə Baharı 2017-ci ildə Tələbə Baharı Ümum Respublika Mahnı Festivalına qatılıb, 2-ci yerin qalibi olub. 2019-cu ildə eyni yarışmada yenidən iştirak edərək yarışmanın birincisi seçilib. 2019-cu ildə U Television beynəlxalq mahnı müsabiqəsində Azərbaycanı təmsil etmiş, 21 ölkə arasında ikinci yerin qalibi olub. 2021-2022-ci ildə Səs Azərbaycan yarışmasında iştirak edib və orada da birincilik əldə edib. Qeyd edək ki, Nadir Rüstəmli Eldar Qasımovun komandasında iştirak edərək qalib seçilib. Bu il beze Beynaxaq arenada Nadir Rüstəmli təmsil edəcək. Uğurlar arzu edirik. İnşallah Azərbaycanı qələbə ilə geri dönər.